Bugün saat 15:00-da Mərkəzi Seçki Komissiyasının qarşısında aksiya planlaşdırılıb. Aksiyanın təşkilatçıları Müsavat Partiyası, Real Partiyası və D18 hərəkatıdır. Sosial şəbəkələrdə yayılan məlumatlarda deyilir ki, artıq Real Partiyasının sədri İlqar Məmmədov və D18 hərəkatının sədri Ruslan İzzətli həbs edilərək naməlum istiqamətə aparılıb. Yayılan məlumatlara görə fəallardan Ülvi Həsənli, jurnalist Mehman Hüseynov, Müsavat Partiyasının Şirvan şəhər şöbəsinin sədri Əlikram Xurşudov və bir neçə şəxs həbs edilib. Müsavat başqanı Arif Hacılının isə evinin önündə post qurulduğu bildirilir. İctimai fəal Rəbiyə Məmmədova öz Facebook hesabından həbs edilənlərin siyahısını açıqlayıb. Qeyd edib ki, Ülvi Həsənli, Mehman Hüseynov, Ruslan İzzətli, İlqar Məmmədov, Əlikram Xurşudov, Bakıxan Qəribli və Bayraməli Abdullayev həbs ediliblər.